sürət həddi saatda 60 km. Arxadan başqa avtomobil gəlir, sürət həddini aşır, manevr xətası edir, arxadan sürət yığıb gəlir, işıqlarla siqnallar verir, ötüb keçir, sağa keçir, sürəti azaldır və yenidən sol zolağa keçir, sürət artımı edir və manevrlər davam edir. Şəhərdə çox yerlərdə sol yolla sürməyə imkan vermirlər, sürət həddi 60 olsa belə. Təşəkkür edirik. Bayaq elə biz dediyimizdir. Necə dedim ki, aeroport yolunda sol zolaqda 90 ilə getmək mümkün deyil. Eləcə də yəqin Novxanı yolunda. Ona görə də o sağ-sol söhbəti vardı da. Sizdə də elə bir video var. Ümumiyyətlə, bunun yolu yəni odur ki, polisə elə bir səlahiyyət verilsin ki, bax, belə sağ-solu eləyənlərə qəşkək cəza versin. O da cərimə bağlı. Cərimə bağlı və təhlükəli sürmə maddəsi qanunlara qayıtsın. Ümumiyyətlə, Aqil müəllim, Bakı şəhərində özünüzün müşahidəsi ilə, bax, bu tələbələrinizdən də görürsünüz, sürücüləri də görürsünüz. Ən çox qəza şəraiti yaradan sürücülər kimlərdir? Deməli, iki cür sürücülər ən çox qəzalara səbəb olurlar, qəza şəraiti yaradırlar. Sürət həddini seçə bilməyənlər, mən demirəm, yavaş getmək lazımdır. Amma yerinə baxır, elə yer var ki, orada yavaş getmək lazımdır. Elə yer var ki, orada qanunlar çərçivəsində sürətlə getmək lazımdır. Amma elə sürücülər var ki, bunu aləmi qaçışdırırlar. Sürəti yolda yavaş gedirlər, yavaş getməli yollarda, məktəblərin yanında sürəti artırırlar. Birinci təhlükə yaradanlar bunlardır və bundan başqa ən çox təhlükə yaradanlar ara məsafəsini saxlaya bilməyənlərdir. Deməli, ən çox bunlara bəzi sürücülər görmüsünüzmü? Qarşıdakı maşına qarşı gəlib dalına dirənirlər, maşının dalına. Elə bir ki, qabaqdakı maşından arxadakı maşının arasında ara məsafəsi bir kibrit qutusu boyda olur. Bəli, bəli. Bundan təhlükəli bir şey ola bilərmi? Qabaqdakı maşın əgər bir çala olsa, bir balaca demirəm tormozu kəskin versə, bir balaca ayağını tormozu qoysa, arxadakı onu vuracaq. Ümumiyyətlə, şəhər içi avtomobillərdə ara məsafəsi nə qədər olmalıdır? Ay, sağ olun, qəşəng sualdır. Müxtəlif metodikalar var, müxtəlif mütəxəssislərin məsləhəti var. Mənim də həyatın deməli, qanunlarda, qaydalarda konkret məsafə yazılmayıb nə qədər olmalıdır. Yazılıb ki, ara məsafəsini elə saxla ki, qarşıdakı kəskin tormuz versə, sən onu vurmayasan. Amma konkret metr yazılmayıb. Amma illərin təcrübəsi göstərir ki, ən yaxşı məsafə deməli, şəhər içində sürətin üçdə biridir. Məsəl üçün, 60-dan getmirsənmi, 20 metr saxlam. O deyək ki, Səvər xanım deyəcək, bəs araya girənlər. Bəli, bəli, onlar neyir? Ki, bəs araya girənlər. Deməli, tıxacdan getmir söhbət, orada şeydə, nisbətən normal yolda, araya girən olanda, onda sən qazdan ayağı çəkib, həmin dediyim məsləhəti araya girənlə eləyirsən. Başqa yolu Səvər xanım yoxdur. Əgər biz istəmiriksə, araya girən olmasın, onda belə çıxır ki, aeroport yolunda, 90-lıq yolda, araya girən olmasın deyə, maşın uzunluğu nə, araya girən maşın uzunluğu nə qədərdir? 4-5 metr. Deməli, biz 3 metr saxlamalıyıq ki, kim araya girməsin. Təsəvvür edirsiniz, bu nə deməkdir? Ona görə mənim məsləhətim budur ki, haradasa 90-80 kilometrə qədər, sürətin 3-də 1-i qədər saxlamaq lazımdır. 60-da 20, 30-da 10, tıxacda 6 kilometr, 5 kilometr gedirsənsə 2 metr. Amma aeroport yolu kimi 90-lıq, 100-lük, 110-lıq, bilirsiniz ki, maksimal sürət bizim qanunlarda 110-dur. Sürətin tam yarısını saxlamaq lazımdır. Məsələn ki, rayona gedəndə sürət yolda 110-la gedirsənsə, 55 metr saxlamaq lazımdır. Kim araya girir, qazdan ayaq çək, o araya girənlə məsafə saxlar. Başqa yolu yox artıq. Yoxdur, yol yox artıq. Bəli, çox gözəl vurguladıq. Aqil müəllim qeyd etdi ki, başqa yolu yox artıq var. Niyə yoxdur? Qəza əleyhinə kurslara gəlmək olar, öyrənmək olar. Hələ də gec deyil. Ümumiyyətlə, mən düşünürəm ki, siz özünüzdə bir sürücü olaraq mənfi tərəfləri görürsünüzsə, heç vaxt heç nə gec deyil, onun üzərində çalışmaq lazımdır, inkişaf etdirmək lazımdır. Axı bu bizim təhlükəsizliyimiz üçün olduqca vacibdir. Bugün biz qəza şəraiti yaradan sürücülərdən danışırıq. Əziz dinləyicilərimiz, xanımlar, bəylər, həmin sürücüləri görəndə siz özünüzü necə qoruyursunuz, hansı üsullara əl atırsınız, deyin biz də eşidək. WhatsApp 055 455 10 77 Dinləyicimizin biri deyib, səsli mesaj göndərib. Eşidək görək, necə qoruyur özünü? Və Səvər xanıma sözlərinə dəstək olmaq istəyirəm mədəniyyət haqqında. Yəni, mədəni insan doğrudan da hər yerdə mədənidir. Yoxsa ki, yəni, demək olmaz ki, bunun mədəniyyəti, sürücülük mədəniyyəti yoxdur. Amma qonaq gedəndə çəngəl bıçaqla yiyir, aha, bu mədənidir. Xeyr. Bəli, mədəniyyətlərin fərqli növləri var. İctimai nəqliyyatda özünə aparma mədəniyyəti, sürücülük mədəniyyəti, danışıq mədəniyyəti. Amma mədəni insan o deməkdir ki, bu bütün mədəniyyətlər
onda toplanıb. Sən əgər nədəsə mədəniyyətçisənsə, deməli sən ümumiyyətlə mədəniyyətçisənsə. Bu birinci, ikinci də ki, təhlükə yaradan sürücülər çox böyük bir problemdir. O bizim sürücülərin öz avtomobillərini öz zolaqları ilə sürə bilməməsi. İndi kimi saxlasan deyəcək ki, mən professionalam, mən öz maaşımı çox neçə illərdir sürürəm və çox gözəl sürürəm. Amma elementar bir şeyi bacarmırlar ki, döngəyə girəndə sürəti azaltmaq lazımdır ki, öz zolağımda qala biləsəm. Yoxsa ki, döngə sola gedir, bunu sağ tərəfə dartır, maşını çıxardır və yaxud da ki, əksinə bu bir problem və gedə-gedə öz zolağımdan qabağa. Bir nəfər də zəng eləmişdi məndən qabağa, dedi ki, yəni, doğrudan da sən smart cruise control ilə gedirsən, maşınların arasında bir məsafə qalır, kimsə gəlir, girir ora. Özdə dönmə işıqlarından istifadə etmədən və yaxud da ki, edəndə də elə bilir ki, artıq yəni, üstünlüyü bundadır və yandırdımsa dönmə işığını deməli dönə bilərəm. Bax, bu yəni, böyük bir problemdir. Yəni, zolaqda öz avtomobilini saxlayamağı bilməmək. Minnətdaram. Biz minnətdarıq sizə, əziz dinləyicimiz. Dinləyicimizin danışıqlarından, fikirlərindən də hiss olunur ki, həqiqətən də bir mədəni sürücüdür. Bəli. Nizam intizamla hərəkət edən sürücüdür. Dərin təşəkkürümüzü bildiririk. Kaş sizin kimi sürücülərin sayı çox olsun. O, bəzi sürücülər indi hal-hazırda eşidir, bəlkə də eşidir, dalğanı dəyişir, onlara bax belə mövzular sərf etmir, amma sizdən də bir ibrət alsınlar. Həqiqətən də həm mədəniyyət, ümumiyyətlə bütün sahələrdə olmalıdır. Yəni tək sürücülüyə şamil olunmur və düşünürəm bunu uşaqlıqdan, ailədən gələn bir şeydir. Amma zamanla sonra da bir insan əgər özündə onları görmürsə, digərlərinə baxıb niyə də yaxşı olmasın deyə onun üzərində çalışmasın. Çünki mən bəzən yolda da görürəm, mədəni sürücünü də hətta o öz zolağından çıxardıb çalışırlar ki, həmin yola yolla davam etməsinə şərait yaratsınlar. Amma həqiqətən də mədəni olan sürücü buna imkan vermir. O vadar edir ki, həmin sürücülər qoy onun kimi mədəni olsunlar. O sürücülükdə svetoforda dayanmağı, yol ayrıcında keçməyi, dönmə əməliyyatı yerinə yetirərkən dönmə işıqlarından istifadə edib ona əmin olduqdan sonra dönməyi öyrənsinlər. Mən çox istərdim, yəni sürücülər bunu öyrənsinlər. Çünki doğrudan da Aqil müəllim, sürücülərdə bax bu mədəniyyəti görməyəndə bir sürücü 400 zolaqlı yolda sol zolaqda dayanıb birdən yadına düşürsə ki, kişinin oğlu sağa dönməlidir və vadar edir həmin sürücülər onu gözləsin, orada bir sıxlıq yaratsın 3 zolağı keçənə qədər. Yəni bu nə qədər tərbiyəsizlikdir, mədəniyyətsizlik deyil artıq. Və mən istərdim belə sürücülərin sayını azaldaq. Biz istəsək azalda bilərik. Biz o sürücüləri öyrədə bilərik ki, sən mədəni olmağı öyrənəcəksən. Tam razıyam sizlə və dinləyicimizin sözündən çox razıyam ki, ya mədəniyyət var, ya yoxdur. Bayaq mən bir söz dedim ki, həyatda görürsən ki, mədənidir, sükan arxasında mədənidir. Yəqin rola girirlər də. Mən belə başa düşürəm ki, mədəni insan rolunu oynayırlar, amma mədəniyyət yoxdur. Var elə insanlar var. Ki, istəyir də, hə, mədənidir, siz bizlə danışan belə, yəqin rola girirlər. Əsl mədəniyyət elə sükan arxasında bilir. Deməli, insanı tanımaq istəyirsənsə, onun maşın sürməyinə bax. Gəlin buradan bir dənə qızlara da məsləhət verim. Ərdə olmamış qızlara məsləhət verimmi? Deməli belə, tutaq ki, bir oğlan, hə, insanı tanımaq barədə. Bəli, buyurun. Tutaq ki, bir oğlan sizi deyir, sevirəm, bəli, xeyr, siz mənim həyatımın mənası, sizlə bizlə danışır. Necə bilək ki, necə, özdə maşını var, necə bilək ki, bu oğlan doğrudan mədənidir ya yox? Bundan xahiş eləyin ki, məni zəhmət olmasa, zəhmət olmasa, xalam gilə apar. 20 dəqiqəli yolda siz onu tanıyacaqsınız. Sükan arxasında rola girmək mümkündür. Əgər bu adam hamının üstünə qışqırır, yolda bu nə edir? Ay belə buna söydü. Bunu nə edir? Bu nə tərs sürür? Nə edir? Qışqırırsa bilin ki o sabah sizin də üstünüzə çıxacaq. Oğlanın ailə həyatı qurmaq olmaz. Bəli, bəli, bəli. O deməli tam iç üzü açılır. Bax bu ərdə olmayan qızlara məsləhətdir. Tam gözəl testdir bu. Demək ki, bir insanın mədəniyyətini onu yolda görmək olur. Dillərə bir insanı tanımaq üçün yola çıxmaq lazımdır. Bu da sənə yol. Bəli. Bu da sənə həmin insanı tanımaq üçün bir vasitə. Yəni, istəyirsənsə, hə, Ürgən, çox razıyam sizlə. Gəlin, bir dənə də məsləhət verim. Deməli, bayaq dinləyicimizin danışığında bir dənə də maraqlı söhbət oldu ki, insanların çoxusu, sürücülərin çoxusu zolaq tuta bilmirlər.
Çox gözəl fikirdir. Doğrudan da. Gənə düz yolda baba tuturlar zolağı, düz zolağı. Ayaqım mənim, gəlin boynunuzu alaq, keç Bakının bəzi yollarında zolağı görmək də mümkün deyil. Razıyam, amma bir qanunda bir şey də var axı. Əgər yollarda zolağı görmürsənsə, sürücü, yaxşı sürücü nə edir? Gözəyarı nə tər olmalı idi, nə tər çəkilməli idi? O zolağı təsəvvür eləyir. Hətta zolaq düzgün çəkilməyibsə, necə düzgün çəkilməli idi deyə trayektoriya. Çünki doğrudan da Bakıda elə zolaqlar var ki, deməli bunu kimə veriblər çəkməyə? Elə kəskin dönür ki, zolaq. Orada da həmin zolaqla dönsə maşın dəyəcək. Sonra deyirlər ki, niyə qəza baş verdi? Amma ümumiyyətlə götürəndə sürücülərin də candazı yoxdur. Onlar deməli zolaqda düzgün dönmürlər, ən əsası da döngələrdə düzgün dönmürlər. Bir dənə təlim maşınının sürücüsü var idi. Mən bundan nəyə görə deyirəm? Zolaqda düzgün səni sıxırlar ya yox baxmaq üçün mütləq güzgülərlə işləmək lazımdır. Qanun nə deyir? Qanun deyir ki, dönəndə sağa, sola dönəndə güzgüyə bax. Amma əslində mənim bir qəzəliyinə deməli mütəxəssis kimi bir dənə də məsləhətim var. Hətta sağa sola dönmürsən, zolaqla gedəndə də düz yolunla gedirsən, yenə də güzgüyə baxmaq lazımdır ki, səni kəsir. Çünki elə çəpköz sürücülər var dırnaq içindəki. Düz yol gedə bilmirlər. Sən güzgüyə baxmasan, gəlib bir də görürsən yaxınlaşırsan. Bəli, görürsən. Siqnal verirsən, ayılır. Ayılır və sola qaçdı. Siqnal verməsən, inanın ki, elə sürücülər var ki, sən ona siqnal verməsən, yaxınlaşır, az qala dəyir. Siqnal versən aralar. Bu nədən irəli gəlir? Bu nədən irəli gəlir? Diqqətsizlikdir. Bəlkə telefondan istifadə edir, yoxsa həqiqətən mi bu insan bu qədər diqqətsiz? İstifadə eləyənlər var, nə bilim, diqqətsiz insanlar var, söhbət nədən gedir? Bir dənə təlim maşınının müəllimi, deməli, bir dənə səhv informasiya vermişdi, deməli, tələbələrinə, izləyicilərinə. Deyir ki, mən tələbələrimə deyirəm ki, mən çox xoşuma gəlmədi onu deyənişdə, deyir, mən tələbələrimə deyirəm ki, düz yolda gedəndə arxa güzgüyə baxma. Deyir ki, tələbə deyir, niyə baxma, Allahın da olsun, deyir ki, arxa güzgüyə baxma, bəlkə də eşidir, eşitsin də, deməli, arxa güzgüyə baxma, deyir ki, tələbə deyir, niyə, deyir, sən arxadan gələn olanda sən nəyəcəksən ki, yəni sən nəyi dəyişəsən ki, dəyişə bilərsən, çox səhv fikirdir. İndi məsləhətə qulaq asın. O kimi müəllimlərdir də, həmin sürücüləri öyrədir, həmin sürücülər bugünkü gündə bizə qəza şəraiti yaradır. 5 saniyədən baxmaq lazımdır, görək KAMAZ gəlir, nə gəlir, zolağı dəyişmək lazımdır, bu bir. İkincisi, ən əsas şeylərdən biri, sürücülər düz yolda babat saxlayırlar zolağı. Ən dəhşət bilirsiniz hava başlayır, çəpgözlük bilirsiniz hava başlayır bəzi sürücülərdə. Döngələrdə bunlar, döngələrdə zolaqdan mütləq çıxırlar. Deməli, sol zolaqdakı sağa meyllənir, sağ zolaqdakı sola meyllənir. Ona görə məsləhət ondan ibarətdir ki, heç olmasa döngələrdə mütləq güzgələrlə işləyin. Mütləq sizi sıxacaqlar. Siz onlardan bir zolaq daxilində biraz manevr etməsəz, yəni solda elə baxmasaz güzgüyə, gəlib elə sizi sıxıb vura da bilər. Sevər xanım, yadınıza salın döngələri. Az olub sizi sıxıblar. O qədər olub ki. Ona görə mütləq, ona görə o müəllimin fikrinlə mən razı deyiləm. İkinci də ki, məsləhət ondan ibarətdir, hörmətli dinləyicilər. Döngələrdə mütləq güzgülərlə işləyin ki, görəsiniz, sizə yaxınlaşan sürücüləri qəzanı hiss edə biləsiniz, vaxtında görəsiniz. Artıq onlar sizin böyrünüzdə olanda yox. Davam edirik, əziz dinləyicilərimiz, bizə yeni qoşulanlar, hər birinizi salamlayırıq, yolda diqqətli olun, qaydalara riayət edin və hər dəfə biz bunu qeyd edirik, tələsməyin, səbirli olun və bizim mövzumuz bugün nədir? Qəza şəraiti yaradan sürücülərdən danışırıq. Həmin sürücülərdən özünüzü necə qoruyursunuz? Dinləyicilərimizin mesajları var, istəyirəm onları bir-bir oxuyum. Deməli, İsmail və Gülər, bizim dinləyicilərimiz yazıb ki, salam, biz Almaniyadan yazırıq, hal-hazırda İsveçrəyə səyahət edirik və sizi dinləyirik, çox təşəkkür edirik. Maraqlı proqrama görə təşəkkür. Bizim fikrimizcə sürücülərlə yanaşı həm də piyadalar mədəniyyətli olmalıdır. Düzdür, piyadalar qorumasız olur, amma ən azından ən sadə piyada qaydalarına riayət etsələr daha yaxşı olar. Azərbaycanda belə hallar çoxdur, ya düzgün yerlərdə yol keçmirlər, ya da diqqətsiz şəkildə hərəkət edirlər, çox razıyam. Sürücülər isə mümkün olan ən yüksək səviyyədə ehtiyatlı davranmalıdırlar. İlk növbədə döngələrdə diqqətli olmaq, güzgülərlə işləmək, kör nöqtələri yoxlamaq və siqnal işıqlarından istifadə etmədilər. Sevgilərlə, İsmail və Gülər, dərin təşəkkürümüzü bildiririk sizə ki, bizi dinləyirsiniz. Sizin üçün bizim verilişimiz çox maraqlıdır. Həqiqətən də razıyam. Düzgün vurguladılar ki, mədəniyyət biz hər zaman qeyd edirik və piyadalar. Düzdür, piyadalar deyirlər ki, ən özlərini yəni qorumalıdır bu təhlükəli vəziyyətlərdə. Amma onlar da öz vəzifələrinə əməl etmədikdə, yol hərəkəti qaydalarına riayət etmədikdə, ağır məlum, biz sürücülər nə edə bilərik? Nə edək
demək, hər zaman piyadalar haqlıdırlar deyə belə bir qanun yoxdur axı. Yox, yox. Onlar da bu geniş mövzudur. Veriliş də axıra gedir. Ona görə bu yaxınlarda yəqin ki piyadalar haqqında da bir veriliş təşkil eləyərik. Deməli, mən Sevər xanım, bilirsiniz nədir? Vaxt azdır yəqin ki. Hı-hı. Bir balaca skuterlərin xətasından danışmaq. Bəli, bəli. Aqil müəllim skuterlərin xətasından danışmaq istəyir. Mən skuterlərdən özümüzü necə qoruyaq? Ay, sağ olun. Deməli, hörmətli dinləyicilər, eləcə də Sevər xanım, özünüzü skuterlərdən qoruyun. Bir ara böyük problem mopedlər idi. Mən burdan yol polisinin həm rəhbərliyinə, həm sıravi işçilərinə minnətdarlığımı bildirirəm ki, yeni qaydalarla onlara nömrə verdilər, sonra onları məcbur elədilər moped sürücülərinə vəsiqə almağa. Vəziyyət biraz düzəlib, əvvəlki kimi deyil, amma onun əvəzinə təzə problem çıxıb. İndi də deməli skuter sürücüləri çox belə harda gəldi sürürlər. Deməli qırmızıya baxmırlar, yaşla baxmırlar, istənilən rəngə keçirlər. Yol hərəkətində hardan gəlir? Deməli belə. Qanunda da yoxdur ki, bunlar harda sürmədilər, nə tər eləmədilər. Kim istədi, nə sürücülük vəsiqəsi var, nə gəldi, pulunu keçirdi telefondan, götürdü, o dəqiqə çıxdı yollara. Təsəvvür edirsiniz, ömründə velosiped sürməyən adam gəlir skuteri götürür və yollara çıxır. Nə dərəcədə düzgündür? Yaxın bir dostum həmin qəza şəraitinə düşüb, daha doğrusu skuter ona aid olmayan yerdən qəfildən həmin avtomobilin qarşısına çıxıb, düzdür, yüngül də olsa xəsarət alıb, amma günah özündədir. Çünki onun üçün müəyyən olunmayan bir yoldan keçir. Necə ki, bəzi piyadalar piyada keçidindən istifadə etmir, eyni bir vəziyyətdir. Düşünürəm ki, skuterlarla da bağlı yəqin ki, yaxın günlərdə bir ciddi tədbir görürlər. Dinləyicimizin səsi mesajı var, Aqil müəllim, istəyirəm onu da dinləyək. Salam əleyküm. Bayaqdan qulaq asıram sizin radionuza. Fikir verirəm, danışırsınız ki, nə bilim, qəza şəraitidir, yol mədəniyyətidir, odur, filandır, bəs məkandır. Valla, hələ qəza şəraitini ən çox, ən pis qəza şəraitini törədən şəxslər, məsəl üçün, padyon yolunda yuxarı qalxarkən döngə olur. Döngədə sol zolaqdan ötüb keçməkdir. Ən pis odur, məncə. Dərin təşəkkürlərimiz, dinləyicilərimizə təşəkkürümüzü bildiririk. Bəli, o döngələr ümumiyyətlə, mən düşünürəm ki, ən böyük problem elə bu dönmələrdə, döngələrdə problem yaradan sürücülər. Nədənsə anlaşa bilmirlər. Ümumiyyətlə, Aqil müəllim, bir dəfə belə bir mövzu ilan edərik dinləyicilərimiz üçün də. Ümumiyyətlə, döngələrdə necə dönmək lazımdır, dönmə əməliyyatını, ötmə əməliyyatını necə yerinə yetirmək lazımdır. Çünki görünür ki, sürücülər bu əməliyyatı düzgün icra edə bilmirlər və ona görə qəzalar da yaranır. Yəqin ki. Dərin təşəkkürlər sizə də, çox sağ olun gəldiyiniz üçün. Əsas odur ki, qəza şəraiti yaradan sürücülərdən uzaq durmağın bir yolu var. Aqil müəllim hər zaman bunu qeyd edir. Həmin sürücülərdən sadəcə deyin ki, öz yolunla hərəkət elə, özünüzü onlardan uzaq saxlayın.